Elə bir kral düşünün ki, cüzdan xəstəsi olmasına baxmayaraq, Tanrılar şəhəri adlanan qudsu 11 il Səlahəddin Əyyubinin hücumlarından müdafiə etsin. Gəlin əvvəla cüzdan xəstəliyinin nə olduğundan danışım. Cüzdan lepra bakteriyasının yaratdığı xroniki yoluxucu xəstəlikdir. Cüzdan sümüdə ərmələr, əzəllərin tədricən nazikləşib yox olması, görmə qabiliyyətinin itməsi daxili orqanlarda dəyişikliklərə səbəb olan xəstəlikdir. Cüzdanlərlə birbaşa təmas halında olmaq yoluxma riskini artırır. Bu səbəblə qədimdə cüzdanlılar toplumdan seçilmək üçün xüsusi geyimlər geyinib boğazlarına zınqırov taxırdılar. Hətta bəzi mənbələrə görə onlar lənətlənmiş insanlar olaraq qəbul edilib, cəmiyyətdən kənarlaşdırılır, xüsusi adalara sürgün edilirdi. Tarixdə cüzdanlı kral adından 4-cü Baldwin 1161-ci ildə Qudsdə kral ailəsində anadan olub. Atası kral Amarikdən sonra taxta çıxacağı üçün daim ona xüsusi diqqət, qayğı göstərilirdi. Baldwinin təlim tərbiyəsi ilə xüsusi seçilmiş Surlu William məşğul olurdu. Hətta Baldwinin həyatını dəyişəcək kədərli hadisənin şahidi məhz Surlu William olmuşdu. Bir gün Baldwin və dostları bir-birlərinin qollarını cızaraq oyun oynayırdılar. Baldwinin qollarının qanaxmasına baxmayaraq heç bir ağrı hiss etmirdi. Bunun yaxşı əlamət olmadığını anlayan Surlu William olanları krala Marika çatdırdı. Kral xüsusi həkimlər çağırdı, lakin heç biri Baldwinin xəstəliyinin nə olduğunu tapa bilmədi. Baldwin hələ 13 yaşında ikən atası kral Amarik vəfat etdi və taxta uşaq yaşlarında özü çıxmalı oldu. 13 yaşlı Baldwinin tarixi mənbələrdə tacqoyma mərasimində üzü normal şəkildə görünürdü, lakin bu rəsimlərdən sonra bir daha heç kim onun üzünü görə bilmədi. Çünki gənc kralın yaşı artdıqca dərsi çürüməyə, sümükləri isə əriməyə başlayırdı. Bu səbəbdən ömrünün sonuna qədər üzü maskalı, əlləri, qolları isə tamamilə bağlı şəkildə yaşadı. Qız xalqı cüzdan xəstəsi birinin kral olduğunu eşidəndə tərəddüd etsələr də uzun ömür yaşamayacağını, taxta tezliklə başqa birini keçəcəyini düşünürdü. Lakin bu fikirlər qısa müddət ərzində dəyişdi. Çünki Baldwin 16 yaşında ikən daimə qüsusdə gözü olan Misir hökmdarı Səlahəddin Əyyubi ilə Montgizar savaşına girdi. Əyyubinin 50 minlik ordusuna qarşılıq Baldwinin 25 min dəstəsi var idi. Lakin bu döyüşdə Səlahəddin Əyyubi Baldwini çox xəfif almışdı. Elə bunun nəticəsidir ki, xüsusi döyüş taktikaları ağlı sayəsində Baldwin Səlahəddini məğlubiyyətə uğratdı. Döyüşdən canını çətini ilə qurtaran Səlahəddin sərkərdələrinə demişdi: İndi qarşımızda gerçək bir kral var. Baldwinin Qudsdə əsl kral kimi ömür sürəcəyinə heç kimin inamı yox idi. Lakin o, Səlahəddin Əyyubi kimi dünyaya meydan oxuyan hökmdarı məğlub etməklə əsl kral olduğunu sübut etdi. İkinin son qarşılaşması isə Kerek qalasında oldu. Baldwinin ögey bacısının toy mərasimi var idi. Bütün varlı, ziyalı qudsullər bu toya dəvətli idi. Lakin Baldwinin vəziyyəti ağır olduğuna görə gedə bilməmişdi. Bunu fürsətə çevirən Səlahəddin Əyyubi ordusu ilə Kerek qalasını mühasirəyə aldı. Vəziyyətdən agah olan 4-cü Baldwin dəstəsi ilə yola çıxdı. Hələ 24 yaşı olmasına baxmayaraq, gənc kralın vəziyyəti o qədər ağır idi ki, gözləri görmür, əlləri isə tutmadığı üçün ata belə minə bilmirdi. Bu səbəbdən əsgərlər onu Kerek qalasına xüsusi yataqda uzanmış vəziyyətdə apardı. Səlahəddin Əyyubi qüsdən dəstəyə gəldiyini görüb, mühasirəni dayandıraraq geri çəkilməyə məcbur oldu. Tarixçilər kral 4-cü Baldwin və Səlahəddin Əyyubinin həm bir-birlərinə hörmət göstərən çox yaxşı dost, həm də Qudsə uğrunda savaşan iki rəqib olduğunu yazırdı. Səlahəddin Əyyubinin Qudsə ələ keçirmək arzusu Baldwin yaşadığı müddətdə həyata keçməmişdi. Lakin onun ölümündən 3 il sonra Səlahəddin Qudsü tamamilə fəth etdi.